İki gün bundan əvvəl Sumqayıtda dəm qazından boğularaq öldüyü deyilən Natiq Beydullayevlə bağlı yeni detallar üzə çıxıb. Qafqaz info saytı Sumqayıt 24-də istinadən xəbər verir ki, sən demə Natiq dəm qazından ölməyib, intihar edib. Belə ki, onun sirkə içərək həyatına son qoyduğu məlum olub. Baş vermiş ölüm faktı ilə bağlı araşdırma tədbirləri davam etdirilir. Məlumat üçün onu da qeyd edək ki, mərhumun atası Nafiq Beydullayev Sumqayıt şəhərində yerləşən Etilen, polietilen zavodunda direktor mavini vəzifəsində işləyir.